Tarix İnstitutu və Asan Radio təqdim edir. Azərbaycan tarixi. Urartulular, Mannalılar, Qutilər, Lullubilər və Turukkuların dini dünya görüşü tanrıçılıq sistemidir. Azərbaycanın qədim əhalisi təbiət ünsürlərində tanrının təzahürlərini görüblər. Qədim türk dastanları olan Oğuz Xaqan, Kitab-ı Dədə Qorqud dastanlarını oxuyan bilir ki, qədim türklər ayın, günəşin, ulduzun, dənizin, dağın, meşənin ilahi qüvvəsinə sitayiş ediblər. Təbiət ünsürlərinin bu cür ilahiləşdirilməsi, kainatın sahibi anlayışını, tanrı düşüncəsini ortaya qoyub. Ön Asiya regionunda tanrının ən böyük qüvvə sayılması məsələsi türk dini dünya görüşünün məhsuludur. İskit, Manna, Mada və Urartu tayfalarının panteon sisteminə nəzər salsaq görərik ki, onlar göy, günəş, ay, tufan, dağ və digər ilahi qüvvələri təcəssüm etdirən tanrılara sitayiş ediblər. Eradan əvvəl 9-8-ci əsrlərdə tərtib edilən Urartu mixi yazılı kitabələrinin ilk cümləsi tanrının öyülməsi ilə və hökmdarların məhz tanrının iradəsi ilə hərəkət etdiyini sübut edir. Tanrı müxtəlif cür adlansa da, ilahi gücün başlanğıcı məhz o idi. Məsələn, Urartu yazılı qaynaqlarının əksəriyyəti Tanrı Haldinin gücü ilə yürüşə çıxdım ifadəsi ilə başlayır. Ameya Tarix İnstitutunun elmi işçisi Ramin Əlizadə bu barədə danışır. Onların hamısını demək olar ki, ilk cümləsi mən Tanrının silahı ilə, Tanrının rizası ilə, Tanrının köməyi ilə, dəstəyi ilə çıxıram səfərə. Əslində bu nəyə oxşuyur? Əslində bu ona oxşuyur ki, bu türk Tanrıdan güc alır. Qədim türk tayfalarında olduğu kimi, Manna və Urartu dövlətlərində də hökmdarlar hakimiyyəti Tanrıdan aldıqlarını bildirirdilər. Layihənin ideya müəllifi və prodüseri Emin Musavi, mətn hazırladı Aida Eyvazlı, səsləndirdi Vüsal Murtuzəliyev, montaj Zamiq Babayev, redaktor İlkin Kərimov. Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.